uşaqlar? Necəsiniz? Yaxşı. Uşaqlar, bugün biz sizinlə maraqlı bir məşğələ edəcəyik. Siz məşğələyə hazırsınız? Elə isə gəlin başlayaq. Uşaqlar, bugünkü məşğələmiz inəklər haqqındadır. Bugün mən sizə inəklər haqqında ətraflı məlumat verəcəm. İnək ev heyvanıdır. Onlar insanlar tərəfindən saxlandığı üçün onlara ev heyvanları deyirlər. İnəklər tövlədə yaşayırlar. Onlar bizə müxtəlif cür bol məhsullar verirlər. Uşaqlar, deyin görün. Biz inəkdən nə alırıq? Kimdir? Süd. İnəyin südündən istifadə edirik. Bəs sonu inəyin nə istifadə edirik? Biz də inəyin ətindən istifadə edirik uşaqlar. Uşaqlar, biz inəyin südündən heç süd kimi istifadə etmirik. Həm də biz inək südündən süd məhsulları alırıq. Baxın, burada gördüyümüz kəsmik, yağ, pendir, şor, bunların hamısı inək südündən hazırlanmış məhsullardır. Uşaqlar, bilirsiniz, bugün bizim məşğələmizə bir qonağımız gəlib. Gəlin onu alqışlarla qarşılayaq. Sizin xoşunuza gəldimi? Siz istəyirsinizmi süd sağasınız? Yaxşı, onda gəlin. Hamımız bir yerdə, hərəmiz bir inəklə süd sağaq. Yaxşı mı? Ay dede kuzum, ay dede kuzum.
Gelin nenemizin sağdığı sütten tatlıkmaya alalım. Yaxşı mı? Uşaqlar, ben size izah edeceğim ki... Yaxşı. Qatığı necə mayalandırmaq lazımdır? Hə uşaqlar, qatığı mayalandırmaq için ilk öncə südü ilıq formada qızdırırıq. Sonra onu bir qaba dökürük. Baxın, bizim nənəmizin sağlıqı süddür. Şimdi biz onu mayalandırıb qatığa çevirəcəyik. Baxın, biz südü ısırdıq və bir qabın içərisində qoyuruz. Və süt içərisinə baxın uşaqlar, bu qatıqdır. Qatıqdan bir qaşıq götürürük, süt içərisinə süzüb, yaxşıca qarışdırırıq. Aha, qarışdır, görürüz. Və həmin südümüzü dəsmalın içinə ehmalca qoyub isti bir dəsmalın içində bu şəkildə büküb isti bir yerdə qoyub ki qatığımız mayalansın. Yaxşı mı uşaqlar? Gəlin qatığımızı qoyaq mayalansın. Hə uşaqlar, nəhayət ki zaman yetişdi. Gəlin baxaq görək bizim qatığımız mayalanmı? Gəlin gözləyək. Gəlin baxaq görə bizim qatığımız mayalanıb mı? Hazırdır mı? Aa, uşaqlar baxın. Görürsünüz? Bizim qatığımız artıq hazırdır. Gəlin baxaq. Gəlin baxaq. Görürsünüz uşaqlar, artıq o su halında deyil. Artıq qatıq olub mayalanıb. Uşaqlar xoşunuza gəldi mi? Gəlin alqışlayaq özünüzü.